Hər kəsə salam. Yeni gəlmiş aksesuar dəstini təqdim edəcəm. Kamin və manqallar üçün nəzərdə tutulmuş aksesuar dəstləri ilə internetdə yəqin ki, hər kəs rastlaşıb. Bu dəstlərdə çox vaxt maşa iki əllə istifadə olunur və çox narahat olur. Bu dəstimizdəki maşa amma tək əllə istifadə oluna bilir və çox rahatdır. Dəstimizə 1 ədəd kömür qıran, 1 ədəd xəttkeنداز, 1 ədəd süpürgə və 1 ədəd maşa daxildir. Hər bir aksesuarın üzərində özünə xüsusi asmaq üçün xüsusi asılqanı vardır. Siz də bu cür keyfiyyətli kamin və manqal aksesuarları əldə etmək istəyirsinizsə, sarayda yerləşən o davamlı materiallar mağazası ilə əlaqə saxlaya bilərsiniz.